Fransız dilində 15 feldən sonra ismin qarşısında müəyyən artikllar istifadə olunur. Həmin feillər bunlardır: aimer sevmək, préférer xoşlamaq, adorer çox sevmək, détester nifrət etmək, aider kömək etmək, écouter dinləmək, qulaq asmaq, regarder baxmaq. Rencontrer, rast gelmek, admire, heyran olmak, vali olmak, pratiquer, meşgul olmak, remercier, teşekkür etmek, priye, dua etmek, utilize, istifade etmek, suanye, kulluk etmek, muhalde etmek, ekonomize, genayet etmek. Nümunələyə baxaq. Par exemple, il aime la nature. O, təbiəti sevir. Il préfère le jus d'orange. O, portağal şirəsini xoşlayır. Il adore les séries. O, serialları çox sevir. Il déteste la viande. O, əti nifrət edir. Il aide Le jardinier. O, bağbana kömək edir. Il écoute les chansons. O, mahnılara qulaq asır. Və ya xud mahnıları dinləyir. Il regarde la télé. Tele. O, televizora baxır. Il rencontre le prof. O, müəllimə rast gəlir. Il admire les montagnes. O, dağlara valeh olur. Heyran olur. Il pratique le tennis. O tennislə məşğul olur. Il remercie les invités. O qonaqlara təşəkkür edir. Il prie les gens. O insanlara dua edir. Il utilise le vocabulaire. O lüğətdən istifadə edir. Il soigne les malades. O xəstələrə qulluq edir. Yaxud xəstələri müalicə edir. İl economise lo o suya qənayət edir. Nümunələrdən də göründüyü kimi, bu feillərdən sonra ismin qarşısında müəyyən artikllar istifadə olunur.